Mən İbrahim Bakıxanım. Azərbaycanda ilk dəfə Sistem Azərbaycan Festivalı 2021 keçirildi və biz bu yarışmanın iştirakçısı olduğu eyni zamanda layihəmizi təqdim etdi. İlk öncə belə bir fikrimiz var idi, layihə haqqında çox bəhs etməyəcəm, amma layihəmiz coğrafiyaya tətbiq idi, Smart Map of Qarabağ adlı. Layihəmizin iki dənə əsas məqsədi var idi, amma əsas yarışma haqqında bəhs eləsək, bu həyəcanı bizə yaşadan, bu hissləri bizə keçirdən yarışmanın əsas məqsədi ondan ibarət idi ki, birinci turu keçdi və birinci turu keçəndə möhtəşəm sevinc hissi yaşadı. Çünki çox böyük qürur idi bizim üçün və çox böyük uğur idi. Respublika üzrə yarışı və 100 mindən çox şagird qatılır, neçə cür komandalar və mərkəz məktəblər qatılır, mərkəz liseylər qatılır və biz də öz layihəmizi irəli sunduq və birinci turu çox yüksək nailiyyətlə keçdi və hal-hazırda final turunun birinci günündəyik. Ona görə də əziyyəti olan hər kəsə öz təşəkkürümü bildirirəm. Ümumiyyətlə, əməkdaşlığı olan Təhsil Nazirliyi, Sistem, 189-90 nömrəli məktəbin özünə təşəkkürümü bildirirəm ki, bu şəraiti bizə yaratdı və bu yarışmada final mərhələsinə qədər yüksələ bildi. Bundan sonra qalib ola biləcəyi və yaxud da ola bilməyəcəyi, bunun heç bir önəmi yoxdur. Bura qədər gəlib çatmaq belə özü böyük bir uğurdur.